İzləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə super təmir olunmuş orijinal 2 otaqlı 57 kvadrat metr sahəsi olan mənzil sizə təqdim edirəm. Mənzilimiz 7 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində yerləşir. Təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Yerləşmə yeri Xırdalan şəhəri tam mərkəzdə. İcra hakimiyyətinə yaxın. Qonaq otağını gördük. Keçək yataq otağına. Burada yerləşir mənzilimizin yataq otağı. Qapılar özü keyfiyyətli qapılardır. Yəni bahalı qapılar. Burada yəni həqiqətən də təmirdə keyfiyyətli materiallardan istifadə olunub. Bura mətbəxdir. Buradan da eyvana keçidir. Kombi xəttləri çəkilib. Koridor sizə hamam, tuvalet, mətbəx istifadan ibarətdir. Qiymət 65 min manatdır. Ətraflı məlumat üçün əmlakçı ilə əlaqə saxlayın, gəlin baxın. Sağ olun.